Herkese selam. Bir müddet video paylaşmadım. Kanalda biraz aktif yaransa birçok videolar gelecek, tamam gelecek derslerin. Bugün bölme olarak hesap əmələri bölməsidir. Bir çoxlarının deyək ki, yaralı yer ola bilər. Hesap əmələri bunun haqqında biraz danışaq. Hesap əməllərində bildiyimiz o toplama, çıxma, vurma, bölmə əməliyyatlarından istifadə olunacaq. Bugün biz baxacaq nəyə? Toplama əməlinə aid bir suallar. Toplama əməlinə aid bir suallar. Ümumiyyətlə bir giriş hissəsində deyək ki, toplama əməliyyatında tutalım bir ədəd olsun. 423 ədədi üzərinə gələk 189 ədədini. Bunu alt-alt toplayanda necə eləyirdik? 3-ün üstünə 9 gəlirik, bura 12, 1 yadda. 8-ün üstünə 2 gəlirik, 10, o da 1 yadda. 11, yenə 1 yadda. 4-ün üstünə 1 yəndə 5, o da 1 yadda 6. Yəni, buradakı olan əməliyyatlar eyni ilə bu testlərdə tədbiq olunacaq. Yəni, 3-ün üstünə 9 gəlirik, bura 2 yazmalıyam, da 12 yazmıram. 1 yaddan ötürürəm hara, ondan sonra gələn cəmin üzərinə toplama əməliyyatında. Eyni ilə burada bu sualı verə bilər ki, məsəl üçün, B-nin üstünə, yəni buradakı ədədlərin, rəqəmlərin daha doğrusu, birini gizlədir. Tutam, B-nin üstünə bu gəlib 8. 8. Burada 2 yazıb, burada bir A ədədi yazıb. Yəni, A 2 ədədi alınıb. Burada görünür ki, B-nin yerinə 4 olsa, 12, yəni A-nın yerinə də burada məcbur 1 yazmalıyam. Ümumiyyətlə, 2 dənə ədədi toplayanda 10 neçə eləyər ən çoxu? 9, 9, 18 eləyər əgər 9, 9 olsa. Deməli, bu A burada 100% 1 imiş. Bax, belə bir ipuclarını tapmaq lazımdır. A 100% 1. Sonra, axırı 2 olubsa, baxın burada axırı 2 olubsa, yəni 8-in üstə nə gələn axırı 2 eləyər? 4 gələdik, 12 eləsin. Bu tip köməklərdən istifadə edib, oradakı ipuclarına istifadə edib, hərflərdəki, hərflərin daha doğrusu hansı rəqəmi ifadə etdiyini tapıb, sualla tapmaq olar. İndi keçdə alaq birbaşa suallara. Və birinci sualda belə bir Hasan sualdır. Belə bir ifadə verib, L1 ədədin üzərinə, LII ədədinə gəlib, 77 L ədədini alıb. Bizdən soruşur ki, soruşulan diqqət etmək lazımdır. Bizdən soruşur ki, I üstə gəlsin, L neçədir? Biz də buradan görürük ki, I üstə gəl, E 7 yazılıb, 7 yaza bilərik, amma diqqətli olaraq bəlkə 17 imiş. Bəlkə də 6 imiş ki, bir yaddan sonra 7-yə çevrilib. Bəlkə də. İndi baxıram. İ üstə gəl, el burada da var. Bu 7 olsa, əgər həqiqədən də 7 olsa, 6 yox, 7 olsa. Bu da 7 olsa, İ üstə gəl, eldir çünki. İ üstə gəl, el 7-dirsə, onda İ-nin yerinə. Burada 1-in üstünə İ gəlib, el alıb. İ üstə gəl, el 7-dirsə, burada eyni yerinə 3 qoysam, el olacaq 4. El 4, il 100 ödədi. Deməli, el 7 imiş. Yəni, il üstə gəl, eli sonuçur. 7 cavabını qeyd edirəm. Birdən burada 6 olsaydı, deyərdik ki, bu il üstə gəl, el 6-dır. Bir yaddadan sonra çevrilib. Burada bir yaddadan sonra çevrilib. Elə bir şey olamaz. Çünki, baxın, burada il üstə gəl, el. Baxın, burada il üstə gəl, el 6 imiş. Bir yaddadan sonra, bax, burada 6 imiş. Bir yaddadan sonra bunu tutan bir yadda verdi. Tutalım. 7 oldu. 7 bunu niyə bir yadda versin ki? 7 olub da artıq. Bunu bir yadda niyə versin? Səhvdir. Bura 6 idi. 6 düşməli idi, amma 7 yadılar. Deməli, İ üstə gəl, el. Oradan çıxsaydı yola 6 deyilmiş. İ üstə gəl, 7 imiş. Yoxladıq da alındı. Digər sual. Bu sualı sizə tapşırıq verək. Baxın, ikinci sual sizə tapşırıq. İkinci sual sizə tapşırıq. Rəylərdə biraz aktiv olaq. Bax, 9-un üstünə biraz giriş verək. 9-un üstünə 5 gəlib. Burada B ədədini alıb. Oradan B-ni tapa bilərik ki, neçə imiş. Sonra bir-bir A-nı, B-ni tapıb, A-nın üstündə B-ni gəlirik, mötəzədədir. Sonra vururuq C-yə, cavabı tapırıq. Digər sual. Deməli, belə bir suallarda, baxın, dördüncü sualda. A üstə gəl, B üstə gəl, C var burada. Burada da A üstə gəl, B üstə gəl, C var. Burada da A üstə gəl, B, C var. 6 yazılıb. Deməli, 6 imiş ki, çünki bu 5, 6, 16 olsa, bu tərəfdə 16, bir yaddan sonra bu 7 olmalıydı bunun yerində. Deməli, elə bu 6 imiş. Yəni, A üstə gəlsin B. Üstə gəlsin C, 6 imiş. Bunun yerinə 6 yazdıq belə. Sonra görürəm ki, bu ikinci ifadə verib mənə. A üstə gəlib B, C-dir.
Götürüp bu A üstü gəl B'nin yerine C yazıram. Olur onda C, C, 2C bərabərdir 6'ya. C de buradan görünür ki, bərabərdir 3'e. Onda belə çıxır ki, bu ikinciden. Bu ikinci, üçüncüden daha doğrusu. B bərabərdir. A çıxılsın 1. Yəni 1 attım bu tarafa, A çıxılsın 1 oldu. A çıxılsın 1 oldu. B bərabərdir A çıxılsın 1. Onda A üstü gəlsin B, C deyildi. Onda A üstə gəlsin. B-nin yerinə də yazıram. A çıxılsın 1. Bak, A üstə gəl B-nin yerinə. B-nin yerinə yazıram. Bu B-nin yerinə. A çıxılsın 1. Bərabər C verib. C-nin də mən tapmışam ki 3'dür. Burada 3 yazıram. Onda belə çıxır ki bu 1-i bu dəfə atsam. Burada A, burada A. 2 dənə A. Bərabərdir 1 bu dəfə müsbət gedir 4-ə. A da burada nəyə verir? 4 bölü 2, 2-yə. Məndən də soruşur A-nı tap. O da 2 tapdım. O da elədi A variantı. Belə. Digər sual. Baxın burada 3 var. Aşağı düşüb 4. Deməli bu buna bir yadda verib. Bir yadda veribsə deməli bura 16 imiş. Bu K ilə elin cəmi 16 imiş hələ ki. Bu K ilə elin cəmi əgər 16 imişsə bu buna bir yadda yenə verəcək. Bura 16 imiş 17, 7 yazmayı da yazmayıb. Deməli bu K ilə elin cəmi 16 yox 15 imiş. Yəni M-in yerinə 5 düşəcək. 15 imiş. Bir yadda bu K ilə elin cəmi 15 deyil. Bir yaddan sonra 16, 6 yazdılar. Sonra 3 idi, bir yaddan sonra 4 yazdı. Deməli, M burada 5 imiş. Çünki K ilə eləncəmi 15 idi. 5 yazıram, 1 yaddı. M-i tapın, M 5'dir. Bu da B variantı. Digər sual. Deyir, A ilə B-nin cəmi 12-ci sualda deyir ki, A ilə B-nin cəmi C-dir. Bak, A ilə B-nin cəmi C-dir. C-nin yerine burada A ilə B yazıram. C-ni yenə yazdım A ilə B. Bunları toplayıram. İndi burada bu B aşağı düşübsə, burada bir qayda var ki, əgər bu 3 dənə hərfdən biri aşağı düşürsə, yerdə qalan 2 dənə hərfin cəmi 10'dur. Niyə? Çünki 10 üzərinə hər hansı bir hərfi gələndə bu hərflə, bax bu A ilə 0 toplanır, elə A yazılır. 0 ilə nəyə toplanır? Deməli, sonu 0 olandır. Yəni 10 deyə biz düzgün çıxmaz. Sonu 0 olandır. 2 rəqəmli ədədin toplanında sonu 0 olmasa 20 olmaz, 30 olmaz. 10 olardı ancaq. Deməli buradan görürəm ki B düşübsə aşağı. Yerdə qalan hansıdır? A'dır. Bir de F'dir. Bunların cəmi 10'dur. Mənə nə istəyir? A ilə F-in cəmini elə 10. Bu da eləyir C variantı. Yəni buradakı hər hansı A, B, F-dən hər hansı biri aşağı düşübsə, yerdə qalan ikisinin cəmi 10'dur. Bu belə bir qaydadır. Digər sual. Baxın burada 2 dənə A var, 2 dənə B var. Burada da həmin ifadələr var. 2 dənə A, 2 dənə B. Burada da 2 dənə A, 2 dənə B, 2 dənə A, 2 dənə B. Bunların cəmi əgər 14 imişsə, A ilə B-nin cəmi 14 imişsə, aşağı düşübsə hələ ki. Bir yaddan sonra burada 14 imiş, bir yaddan sonra 15 ödədi. Burada 14 imiş, bir yaddan sonra 15 ödədi. Burada 14 imiş, bir yaddan sonra 15, bunlar da 15 yazıblar. Deməli elə bu A üstə gəlsin B buradan yazaq. A üstə gəlsin, belə deyək də A üstə gəlsin B üstə gəlsin B. Bunun cəmi demək ki 14 dəlik. Hələ ki yox, ödədi, deməli 14-dür. Burada 2 dənə A var, burada da 2 dənə A var. Hər tərəfi 2-yə bölürəm. Burada bir dənə A qalır, burada bir dənə B qalır. A-nın üstünə B gəlirəm. Bərabər 14-ü də 2-yə bölməliyəm. Bu da eləyir 7. Məndən də elə onu istəyir. A üstü gəl B-ni tap. 7. Bu da C variantı. Digər sual. Yenə A üstü gəl BC, burada da A üstü gəl BC var. A üstü gəl BC-nin cəmi 12 imiş ki, 2 yazıblar bir yadda. A üstü gəl BC-nin cəmi 12 imiş, 13-ə çevrildi bir yaddan sonra. Deməli A üstü gəl B. A üstə gəlsin B, üstə gəlsin C-nin cəmi 12-dir. Bunu bildik. Bir də bizə verib ki, C üstə gəlsin, C üstə gəlsin B. Bir dənə də üstə gəlsin B. Bərabərdir 11-ə. Məndən nə istəyir? A çıx B-ni. A çıx B-ni necə alaram? Bu birincidən bu ikincini çıxaram alt-alta. Bu C-lər gedər, bu B-lər gedər. A qalar, B qalar. Niyə? Çıxmayınca A çıxılsın, B olar. 12-dən də 11-i çıxan neçə eləyər? 1. Məndən də A çıx B-ni istəyir, o da 1-dir. C variantı. Deyib, bu sual isə biraz adamı belə deyək de, incidən sual tiplərindəndir. Çünki burada ehtimallar biraz çoxalır. Yəni D-nin burada hansı qiymət ala bilər? D burada əgər 1 alsa. Bax D-ni yenə 1 yazsam. 4 dənə 1, 4 düşdü. İndi C burada 6 almalıdır ki, hələ ki 6 alsa 18, 1 yatdı. Bir dənə də burada şərt verib bizə. C burada 6-dır, D burada 1-dir, B də 7-dir. B-ni yenə 7 yazıb yoxlamalıyıq. B-ni yenə 7 yazdın. 18-dən sonra 1 yatdan sonra. 14-də 1 yatdı. 15, 1 yatda.
A da deməli burada 3 imiş ki, bir yatdıqdan sonra 4'e çevrildi burada. Hər biri ödədi. Deməli, B-ni neçə tapdıq? 7 tapdıq. O da eləyir nə? A variantı. Bir də yoxlayaq. 4 dənə 1-in cəmi 4. 3 dənə 6-ın cəmi 18. Bir yatda B 7-dir. 14, 14. Bir yatdan sonra 15. A da 3-dür. Hər biri ödədi. C üstə gəldi D, yəni 6 üstə gəldi 1, 7-dir. Ödədi. Deməli, cavab düzdür. Digər sual. Bu sualda sizə 27-ci sual sizə tapşırıqdır. Rəylərinizi gözləyəcəm. 27-ci sual. Diqqətli olaq. 27-ci sual sizə tapşırıqdır. Bu B ilə B-ni eyni ədədi toplayıb 8 düşüb aşağı. Bunlardan istifadə edib digər hərfləri tapaq. Digər sual 28. 28-də bax, 28-də yenə buradan hər hansı bir, bax üçlüdən A, N, N-dən hər hansı biri aşağı düşüb, yəni N düşüb aşağı. N aşağı düşübsə deməli A ilə N-in cəmi yerdə qalan A ilə N-in cəmi 10 imiş ki, N düşdü aşağı, digər N düşdü aşağı. A ilə N-in cəmi, yəni bu sonluqdakı A ilə N-in cəmi 10-dur. Mən də varianta baxıram. Bu sonluqda 2 ilə 4-ün cəmi 10 deyil. 7 ilə 5-in cəmi 10 deyil. 4 ilə 5-in cəmi 10 deyil. 3-ü getdi. İndi A ilə N-in cəmi 10-dur. Burada N, üstə gəlsin N, bir də bir yadda, çünki bunu 10 neçədir bir yadda verir. Yəni N, üstə gəlsin N, üstə gəlsin bir yadda, bərabərdir A-ya. Bərabərdir A-ya. Götürürəm A-nın yerinə, buradakı A-nın yerinə N üstə gəl, N üstə gəl 1 yazıram. Yəni N üstə gəl N üstə gəl 1. Sonra burada N də var axı. Üstə gəlsin N bərabərdir 10-a. Buradan da görünür ki, 3 dənə N var. Bu 3-dür. N-in yerinə 3-dür. Bir yadda da 1-i də gəlir üstünə eləyir 10. Deməli N 3-dür. N 3-dürsə, bura 3 yazıram. A da 7-dir. Harada da o variant? Yəni N 3 A 7 variantda B-də qeyd olunub. 8-2 variantda ödəmədi. Belə. Digər sual. Digər sual da sizə tapşırıq olsun. Rəylərinizi gözləyəcəyəm. Baxın, digər sual da sizə tapşırıq olsun. Yəni burada 6 adı toplayıb 7, 6, C-ni 8 yazıb. Və yaxud da ki 18 yazıb. Və yaxud da 28 və 28 yaza bilməz daha doğrusu. 18 və yaxud da 8 yazıb. Buradan C-ni tapın, müəyyən eləyin. Hələlik bu qədər. Bu toplama olan hissəsidir. Ayrıca bir videoda çıxma, bölmə, vurmaya aid suallara baxacağım. Bundan sonra isə, yəni bu videoları izləyəndən sonra isə ümumiyyətlə qarışıq tip suallardan video gələcək. Aktiv olun, dostlarınızla paylaşın.